Elmlər Akademiyası Ədəbiyyat İnstitutunda Gənc Alim və Mütəxəssislər Şurasının növbəti iclası keçirilib. Tədbirdə Akademiyanın İctimai, Biologiya və Tibb Elmləri, həmçinin Gəncə və Naxçıvan bölmələrinin Gənc Alim və Mütəxəssislər Şuralarının cari ilin yekunlarına həsr olunan hesabatları dinlənilib. İclası Şuranın sədri fizika üzrə fəlsəfə doktoru Dosent Famin Salmanov açaraq, hesabat ilində rəhbərlik etdiyi Şuranın elmi-ictimai fəaliyyətində mühüm nailiyyətlərin əldə olunduğunu bildirib. Qeyd edib ki, elmlə təhsilin vəhdətinin yaradılması, elmin populyarlığının artırılması, Azərbaycan gəncliyinin potensialının müasir dövrün tələblərinə uyğun inkişaf etdirilməsi, gənc mütəxəssislərin dünya elminə inteqrasiyası, eləcə də onların sosial şəraitinin yaxşılaşdırılması, asudə vaxtlarının səmərəli keçirilməsi istiqamətində çox şaxəli işlər görülüb. Cari ildə gənc alimlər yerli və beynəlxalq qrant layihələrdə uğurla iştirak edib, xarici həmkarları ilə birgə tədqiqatlar aparıb, elmi nəticələrini impact faktorlu jurnallarda dərc etdiriblər. Sonra Gənc Alim və Mütəxəssislər Şurasının Biologiya və Tibb Elmləri bölməsinin katibi biologiya üzrə fəlsəfə doktoru Ulduzə Mehvaliyeva, İctimai İlimlər bölməsinin katibi Sevinç Nəsirova, Gəncə bölməsinin katibi Elnur Həsənov və Naxçıvan bölməsinin katibi Nərgiz İsmayılova hesabatlarını təqdim ediblər. Şuranın idarə heyətinin üzvləri kimya üzrə fəlsəfə doktoru Əfsun Sucayev, filologiya elmləri üzrə fəlsəfə doktoru Eşqanə Babayeva və digərləri çıxış edərək hesabatlarla bağlı fikir və təkliflərini bildiriblər. Sonda təqdim olunan hesabatlar Gənc Alim və Mütəxəssislər Şurası tərəfindən qəbul olunub. Nigar Abbasova, Ramil Əzizov, Fərid Həşimov, Elm TV.